2004-cü il aprelin 20-də qəbul edilmiş ovçuluq haqqında qanun müəssəsən ölkə ərazisində ov mövsümünün elan olunması ekologiya və təbii sərvətlər nazirliyinin səlahiyyətlərinə daxil edilib. Bu əsasla da 2014-2015-ci illər üçün ölkə ərazisində ov mövsümü açıq elan edilib. Belə ki, sayı 3 nəfərdən az olmayan ovçu qruplar bir baş təcəvvüsləyə bilərlər. Sentyabr ayının 20-sindən başlayaraq qaban, yəni çöl donuz ovlamaq icazəsi veriləcək. Çaqqal və yenotun ovlanmasına ilboy də verilsə də, ovçular bataqlıq qunduzu üçün oktyobrun 11-inə, dovşan ovlamaq üçün isə noyabrın 15-inə kimi səbr etməli olacaqlar. Vətəndaşlar normalar çərçivəsində ov etmək üçün isə Müvafiq icra hakimiyyəti orqanına, yəni Azərbaycan Respublikasının Ekologiya Təbii Sərvətlər Nazirliyinin Bakı şəhər Ekologiya Təbii Sərvətlər şöbəsinə və o cümlədən də ərazi Ekologiya Təbii Sərvətlər şöbəsinə müvafiq arzə ilə müraciət etməlidir. Müsahibimiz onu da bildirdi ki, nəsli kəsilməyə təhlükəcəsi olan 108 heyvanın adı qırmızı kitaba daxil edilib ki, onların ovlanılması qəti qadağandır. Bunlar ceyran, xallı maral, bəbir, vaşaq, turaç, qızılqaz və bir çox digər heyvanlardır. Quşların ovlanılmasına isə 9 ildir ki, qadağa qoyulub. Qadağalara məhəl qoymayan şəxslər isə məsuliyyətə cəlb olunacaq. Əgər e, şəxsin icazəsi yoxdursa, ovçuluq bileti və ovçuluq icazəsi yoxdursa və ya hüd qanuna muvafiq olmayan digər şəraitdə, şərtlərlə, usullarla ov edirsə, bu qanunsuz ov sayılır. Və buna görə də təqsirləndirilən şəxslər təbii ki, inzibati mülki və cinayət məsuliyyətinə cəlb oluna bilərlər. Qəzədəki Ağdam, Xanlar, Goranboy, Daşkəsən, Qədəbəy və Tərtər rayonlarında, Xəzər dənizinin adalarında, yaşıl zonalarda, xüsusi mühafizə olunan ərazilərdə, şəhərlərin və kurort ərazilərinin ətrafındakı 1 kilometrə qədər sahələrdə ov qadağan edilir. Məhəmməd Rzayev, Samin Zəfəroğlu, İcran Şükurov, Lənkəran